Salam değerli izleyicilerim. Mən Rəngsaz Elşan Usta yenə sizinləyəm. Bugünləri mən Lincoln markalı avtomobilinin çəkilişini eləyib sizə göstərmək istəyirəm ki, maşında nə işlər görüləcək və haralar kraskalanacaq. Ətraflı olaraq bunları sizə göstərmək istəyirəm. Deməli, gördüyünüz kimi sol kırlağını mən ucu çıxartmışam. Çünki kraskaya vermişəm, kraskadan sonra təzdən yenə qoyulacaq üstünə və belə deyək, kırışka plastik olduğuna görə mən kırlağını çıxartmışam və dediyim kimi kırla kraskalanmayacaq, çünki kırla zavaskoydu, yəni ideal bir vəziyyətdədir kırla. Bumper sadəcə olaraq kraskalanacaq və burada bu alüminiumda görülən işlər ki var, kırla və kapot alüminiumdur, gördüyünüz kimi. Bu hissələr işlənəcək, padnoşkalar kraskalanacaq. Mən uşaq padnoşkalar da uşaq gördüyünüz kimi çarıdıb qoymuşam hazır. Və maşın kraskadan sonra otido, yəni polirovka olunacaq, gördüyünüz kimi. Arxa kırlada böyle kraska kopan yerler ki var ve böyle zedeli yerler ki var, gördüğünüz gibi bunları da düzelteceğim ve bu ise zavaskoy strukturdu, gördüğünüz gibi böyle eziler var, batıklar zatları var, bu da maşının öz renginde olacak ve bir tane de zbor böyle diye polirovka olunacaq maşın. İnşallah bunları etap etap sizə çəkib göstərəcəm ki, yəni nə işlər görülüb, necə olub, buralara qədər yəni kraskalanacaq. Burada yüngül əzilmələr ki var idi, dəmir sürücü bunları düzəldib, hamısı hazırdı. Sadəcə olaraq kraskaya maşın gəlib və mən də öz işimi burada görəcəm, dəyərli izləyicilərim. Belə inşallah iş prosesi gedə-gedə bunları ətraflı olaraq çəkib sizə göstərəcəm. Всё, уже мен уже шпаклёвка çəkmişəm. Belə deyək. Bir qat çəkmişəm və gözləyəcəm. Tam rəndəliyib qutarandan sonra harda istəsə onu mən ətraflı olaraq yenə baxacağam. Nə kəm kəsiri varsa onların hamısını belə deyək, təzədən işləyəcəm. Ola bilər ki hardasa nəsə istəsin, amma bacardığım qədər şpaklyovkanı naziləşdirəcəm ki, orada yəni ki şpaklyovka qalmasın. Kırla uje hazırdır, kapota da vurmuşam və padnoşkalara şpaklyovka çəkməyəcəm. Sadəcə olaraq orada şkurkalayıb təmizləmək lazımdır aparatla ki, belə deyək, bəzi-bəzi orada qüsurlar ki var, onları aradan götürmək və onları hamısını düzəltmək lazımdır. Onda yəni ki şpaklyovka işi yoxdur, sadəcə olaraq padnoşkalarda ancaq şkurkalayıb kraskalamaq lazımdır. Lagonda qəyən yerlər ki var, onları tam düzəldib hazırlamaq lazımdır, belə deyək. Və qabaq bamperdir, qabaq bamperin mən uşaq gördüyünüz kimi uşaq şpaklyovkası uje çəkilib, şpaklyovkadan qabaq əlbəttə ki belə yerlər ki var, beləncinə yerlər ki var, bu yerlərdə belə deyək də mən buna plasmas dərmanı işlədib, primer işlədib, ondan sonra plasmas dərmanı vurmuşam ki, daha doğrusu plasmas dərmanı vurmuşam, sonra da primer işlətmişəm ki, bura ki o primerdə belə deyək şpaklyovka ilə İdeal bir kontakta girir ki, gələcəkdə şpaklyovka çartlamasın, dəyəndə çartlamasın. Sadəcə olaraq, belə deyək, cızıla bilər və elastikliyi daha çox möhkəm saxlayır. Həqiqətən, çox belə dözümlü bir şpaklyovkadır. Bumper uje hazırdır. Bəzi yerlər ki, yonmuşam. Bura uje lazım olan yəni komponentlər vurulub hal-hazırda. Şkurkalayan vaxtı, eyni vaxtı buranı təzdən yüngül, az bir miqdarda şkurkalayıb və buna başlayacağım quruntunu vurmağa. Belə. Arxa bamper sizə göstərmişdim. Arxa bamperdə elə bir ciddi bir qüsur yoxdur. Sadəcə olaraq otido şkurkalanıb təzdən kraskalanacaq. Belə kraska qopan ki yerlər ki var idi, bunları mən sizə göstərmişdim. Bunlar da yüngül şkurkalanacaq və dalnəşi
kaska vurulacaq. Həmçinin də aşağı zavaskoy, yəni detalın öz zavaskoy strukturudur. Yəni buna yəni ki ümumiyyətlə struktur yəni vurulmayıb. Zavaskoy bir maldır. Ona görə də bunu da işləyib. İndi hazırlayacağım ki bunları da çəkim və başlayacağım etap-etap işimi görməyə. Belə dəyərli izləyicilərim. Bir də buradan bir şey də sizə göstərim ki, adətən ustalar götürürlər təmiz detalın üstündən, yəni alüminiumdan söhbət gedir. Alüminiumla başı ümumiyyətlə belə deyək, yaşıl epoksid, sarı epoksid qətiyyən olmaz. Hərdən fikir verirəm, görürəm ki, belə deyək, bəzi-bəzi ustalar götürürlər, tanıdıqlarım ki var, yəni təzə başlayıblar işə, özlərindən, belə deyək, Amerika kəşf edirlər, camada rəndə vurmağı öyrədirlər, köhnə canavarlar qalıb, belə deyək, yəni məndən də yəni üstün ustalar ki var, mən tanıyıram, yəni onlar qala-qala bu təzə düzərib başlayır. Ustalara rəndə vurmağı öyrətməyə, bir dənə də rəndə alıb bilmir kimin gözünə soxsun. Mən fikir verirəm hərdən, yəni səhifələrdə, notlarda geri fikir verirəm, baxıram. Xahiş edirəm, ustalara səslənirəm ki, əgərsə işi görürsünüzsə, təmiz işləyin. Yəni, basməmədi işdən uzaq qalın. Əgərsə bilmirsinizsə, kimdənsə soruşun. Soruşmaq ayıb deyil, bilib soruşmamaq ayıbdır. Yəni, bunu nəzərinizə çatdırım. Biləsiniz ki, yəni ki, iş görəndə çalışın, əgərsə görə bilmirsinizsə, kimdənsə soruşun, onu eləyin. Əks halda özünüz, yəni durub özünüzdən Amerika kəşf eləsiniz, kiminsə maşınını, belə deyək, qara günə qoyacaqsınız, o da o şey, belə deyək, cibinizdən artıq pulun yiyəsinə tərəf qayıtmağının səbəbinə yətirib çıxarda bilər ki, o da sizdən ya iş, ya da maşın və pul tələb eləsin. Belə deyək. Odur ki, diqqətli olun. Buradan sürücülərə də səslənirəm ki, əgərsə maşınınızda yəni detal alüminiumdursa, heç vaxtı alüminiuma yaşıl epoksid və sarı şpakulyovka ümumiyyətlə vurmaq olmaz. Bu yol verilməzdir. Bu qədər dəyərli izləyicilərim. İnşallah etap-etap bunları çəkib sizə göstərəcəm ətraflı olaraq. Siz gördüyünüz kimi, mən uca qrunt vurmuşam maşına. Və detalların hamısını hazır vəziyyətə gətirmişəm, quruntlamışam da. Detallarımız dediyim kimi alüminiumdur və mən burada hazırlamışam. Kantzad ucu yerinə gəlib, sadəcə olaraq burada xoşuma gəlməyən yer ki var idi, mən bunu təzdən düzəliş eləyib qrunt atmışam bura. Əlbəttə ki bununla sürtəcəm, bu proyevkadı atmışam bura və qabaq bamper, arxa bamper də hazırdır. Bu saat bunları da sizə göstərəcəm. Arxa bamperin ətəyidir, bu strukturu idi. Bunu maşının öz rəngində eləyəcəyik. Yəni, arxa bamper əla vəziyyətdədir. Qabağı hazırlamışam mən. Qabaq da, belə deyək, kraskalanacaq. Qabaq da qrumplanıb. Belə inşallah Allahın köməli ilə kraskamızı gözləyirik. Kraska tam çıxsın, çünki bu kralanı mən çıxartmışam, bu krala bez kraskadır. Burada detal vuracam, amma kapotda isə perixod atacam, bazada yəni perixod atacam, lak amma pütöy vurulacaq. Bunu sizə deyim və burada gördüyünüz kimi mən burada qapı arası, yəni sıdıq qubqalarından istifadə edəmişəm, çünki qubqa vacibdir, arasından quruntun toz qatı və belə deyək, kraskanın lakın toz qatı, yəni ki, gələcəkdə vurulanda içəri getməsin. Adətən, mən çox görmüşəm ki, ustalar olub, yəni ki, belə deyək, mənəm deyən ustalar ki, var, heç buranı bağlamır. Yəni, çox görmüşəm, gözümündə şahidə olmuşam ki, yəni maşın kraskalanan vaxtı elə videolarda da görmüşəm, TikTok səhifələrində də görmüşəm, düzdür, yəni mən TikToka elə də çox girmirəm, amma hərdən olur ki, bəkarçılıq olan vaxtı girib baxıram. Onu da ki, belə deyək, yəni zazorların, stıqlarının, yəni qubqalarından heç kim vaxşı ümumiyyətlə istifadə eləmir.
Rasxoda görə yəqin istifadə eləmirlər. Mən Rövbat kliniklər zatlar da yəni məndə açılıb, hazırdır. Detallar ideal bir vəziyyətdədir. Bu saat gözləyəcəm qurusun və quruyandan sonra da etap-etap bunları çəkişini edib göstərəcəm ki, sizə hansı qaydada mən bunu işləmişəm, nə tər olacaq, necə olacaq. Ətraflı olaraq videonu diqqətlə izləyin, xahiş edirəm. Şu, hal-hazırda mən uje bazanı da vurmuşam, lakı da vurmuşam. Belə deyək, inşallah bunları dəmirçi gəlib bağlayacaq üstünə və mən burada sizə demişdim, bunu da maşının öz rəngində elədim, çünki yəsi belə xahiş eləmişdi. Şaqren öz zavasko şaqrenidir, heç bir qüsur yoxdur şaqrendə. Kraska da əla bir vəziyyətdə çıxıb, stand-oxlandı, lak da həmçinin. Qabaq bamperimiz əla oldu. Bu qırmızı bamper idi, həminki ki, o yaman gündə olan bamper. Bu uje düzəldi, yoluna gəldi, qaydasına düşdü hər şey və arxa aşağı badnoşqalardı, hər ikisi kraskalanıb. Və burada mən sizə bir şey göstərmək istəyirəm. Deməli, maşının üçüncü lakı vurandan sonra burada bir balaca məndə paçok oldu. Bunu da mən sizə belə deyə polirovka baxdı. Bunu mən sizə çəkib göstərəcəm. Çünki maşını zbor polirovka eləyəcəm mən. Gördüyünüz kimi maşın ucu bağlıdır. Yəni sökəcəm mən maşını və gözləyəcəm bir müddət quruyandan sonra daha sonra başlayacağım polirovka etməyə. Bütün içi zadı hamısı kraskalanıb. Yəni nə qırmızı yerlər ki var idi, hamısı kraskalanıb. Belə. Qabaq kapotda isə qabaq kapotumuz əla çıxıb, çünki havalandırma sistemini qurmuşam mən uşaq. Burada havalandırma sistemi qurmuşam. Ona qabaqkinə nisbətən baxanda toz belə deyək 80%, yəni toz azalıb, həqiqətən toz azalıb. Orada burada bəzi yerlərdə xırda tozlar ki var, onları da mən 3000-li ilə belə deyək götürə bilərəm ki, yəni onlar mənə icazə verəcək 3000-li ilə götürmək onu. Ona görə də belə deyək kraskalandı. Bura qədər, belə, bura girməmişəm, sadə öz olaraq kraskalamışam, bura qədər, çünki belə deyək, kapotu kraskaladım bu hissəyə qədər, çünki burada qüsur var idi deyə, ona görə atanda istər-istəməz bu hissəyə düşür, ona görə də burada belə deyək, bu hissəyə, yəni ki, girməmişəm, sadə öz olaraq perixod atmışam, amma bu hissədə detala düşür, detala düşür. Əks tərəfdə detala düşmür, çünki kırla kraskalanıb və qapıya perixod atmışam. Burada bir də detala düşür. İndi mən bunu açandan sonra, tam açandan sonra ətraflı olaraq özüm də bir baxıb nəzər eləyəcəm və belə deyək, nə olsa burada bunları ətraflı olaraq sizə çəkib göstərəcəm. Və bir də kapotun altını mən kraskalamışam. Bunu da sizə göstərəcəm, çünki buradan... Yəni, cırılmışdı burada, bu hissə cırılmışdı. Buranı, yəni ki, düzəldib dəmirçib, bu alüminium olduğuna görə bunlar hamısı düzəlib. Burada heç bir qüsur qalmayıb, gördüyünüz kimi. Əks tərəfdə də yəni belədir. Bu hissədə də yəni belədir. Zavaskoy şəkildə öz zavaskoy rənginə yəni vurmuşam hal-hazırda və bu hissələr də kraskalanıb, dodaqları həmçinin də əks tərəfdə kraskalanıb. İnşallah belə deyək. Dəmirçi bunu tam yığıb qutarandan sonra mən maşını obşi zbor polirovka edəcəm. Bu qədər dəyərli izləyicilərim. Dəyərli izləyicilərim, mən uje maşını uje yığmışam da, belə deyək, mən yox, daha doğrusu yəni dəmirçi yığıb maşını və mən də belə deyək, düzəlişlər ki var idi, yəni onları eləmişəm, yəni mənim boynuma idi və maşını belə deyək, kraskalayıb polirovkada uje eləmişəm. Bunu ətraflı olaraq sizə göstərmək istəyirəm. Çünki belə deyək, bizdə kapot kraskalanmışdı, kırla və qapı və dalqabaq bamperlərindən padnoşqalar kraskalanmışdı ki, mən bunları sizə göstərmək istəyirəm ki, bamperimiz qırmızı rəngdə idi. Mən nömrəni bağladığıma görə, yəni bunu yiyəsinin istəyinə görədir ki, yəni nömrə düşməsin. Burada qeyri-adəsinə yoxdur. Xahiş edirəm, onlara görə də nömrəyə görə də bir şey yazmayın. Deməli, belə dəyərli izləyicilərim. Kraska seçimi demək olar ki, yoxdur. Çünki tünd rəngi olduğuna görə adətən tünd rənglərdə biraz az bilinir. Milvari metalik olsa daha effektiv, daha yəni tez gözə çarpır. Maşında şaqrin
az bir miqdardadır. Çünki burada yəni kapotun üstündə nejnə polojeni olduğuna görə az bir miqdardadır. Damdakı kimi və arxa bagajdakı kimidir. Bu saat buradan göstərəcəm sizə. Bilmirəm, görə bilirsiniz yoxsa yox. Fikir verirsinizsə, şagirdin bagajda mühəndisə göstərəcəm. Damda da elədi, bagajda da elədi. Maşının dediyim kimi bu hissəyə perexod atıb lakın bütöv vurmuşam. Və şagirdini sizə göstərmək istəyirəm ki, şagirdin demək olar ki, bu saat bilmirəm hansı dərəcədə göstərim. Şagirdin demək olar ki, eynidir. Çünki fərq, yəni ki, olmasın deyə çalışdım ki, yəni ki, elə olsun ki, yəni şagirdin qətiyyən bilinməsin. Çünki hər iki tərəfdə, yəni ki, belə deyək, eyni şagirdindir. Burada da, burada da. Gözlə baxanda daha yaxşı görünür, daha tez gözə çarpır. Bizim qırlamaz və belə deyək, qapı dediyim kimi ucu hissəsi idi. Sadəcə olaraq ucu hissəsi olduğuna görə, yəni kraskalanmağına görə məcburiyyət qarşısında buradan yəni perexod atıb, lakı belə deyək, bütöv vurmuşam. Badnoşkalar da uje kraskalanıb. Maşın opşi polirovka eləmişəm maşını. Maşını koxla polirovka eləmişəm. Çünki Alman şirkətidir. Çox gözəl və keyfiyyətli malları var həqiqətən. Şüşələri də koxun şəxsən öz spreyləri ki var. Mən onunla istifadə eləmişəm. Çox effektiv bir şeydir. Həqiqətən məsləhət görürəm ki, yəni ki, ondan istifadə edəsiniz. Dükanlarda var, yəni satışda var. Onları belə deyək, mən sizə məsləhət görürəm ki, yəni onları alasınız. Burada da uje demək olar ki, burada uje şagren uje azdır. Bilmirəm nə dərəcədə sizə göstərim yoxsa yox. Belə deyək, çox az bir miqdardadır. İşıq düşən hissəyə baxsanız görəcəksiniz. Buradan tam tuta bilmirəm, amma işıq düşən hissələrə baxsanız görəcəksiniz ki, yəni orada yəni ki, şagirin var. Belə deyək. Amma damda ona baxanda nisbətən çox azdır. Bilmirəm nəyə görədir belə. Amma böyürlərdə şagirin gördüyünüz kimi, yəni mən qapıda necə var idisə, tosuna, elənsinə, yəni o qaydada yəni vurmuşam. Arxa bamperin ətəyi, yəni bu əvvəl strukturu idi. Sadəcə olaraq yəsin istəyinə görə mən bunu maşının öz rəngində elədim ki, bu da maşının arxasını tam dolu göstərir. Ona görə də yəsi belə qərara gəldi ki, yəni bunu belə deyək, kraskalasın, yəni kraskalatdırsın. Belə bir şəkildədir. Daha effektiv bir şey alınıb, çünki tam uyğunlaşır, belə deyək. Və maşında dediyim kimi opşi polirovka olunub. Burada yəni mən zbor maşın kraskalamamışam. Sadəcə olaraq detalları yəni kraskalamışam. Belə deyək, bütün detallar hamısı təzdən polirovka olunub. Əlbəttə ki, mən bunların hamısını şkurkalamışam. Öz kraskaladığım detalları yəni şkurkalayıb təzdən polirovka eləmişəm ki, bu belə deyək, tam oxşasın, tam o birisi detallardan uyğun gəlsin. Gördüyünüz kimi burada da yəni şagirin çoxdur. Bilmirəm, göstərə bilirəm yoxsa yox. Telefonda daha yaxşı görsənmir. Çünki adətən maşınlarda olur. Gözlə daha çox görünür, amma telefonla çəkəndə daha az görünür. Ona görə də mən bunu tam sizə çəkib göstərə bilmirəm. Gördünüz, əgər burada tuta bilmişəm bu şey. Yəni şagirin, yəni bəbələnsinə bir səviyyədədir. Düzdür, böyük dedir, xırda da deyil. Sredni şagirindir. Belə dəyərli izləyicilərim, təşəkkür edirəm. Məni izlədiyinizə görə like və abunə olmağı unutmayın qətiyyən. Yeni-yeni videolarım yükləndiyinizə sizə gəlsin dəyərli izləyicilər. Təşəkkür edirəm, var olun.